eləyəcək. Azərbaycan dövləti məcburi köçkünlərin sosial müdafiəsinin gücləndirilməsini hər zaman öz siyasətinin prioritet istiqamətlərindən biri hesab edib. Milli Məclisin Əmək və Sosial Siyasət, İnsan Hüquqları, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitələrinin birgə iclasında Mənzil məcəlləsində qaçqınların və məcburi köçkünlərin statusu haqqında və məcburi köçkünlərin və onlara bərabər tutulan şəxslərin sosial müdafiəsi haqqında qanunlara təklif edilən dəyişikliklər də məhz bu sahədə görülən işlərin hüquqi bazasının təkmilləşdirilməsi, onların mülkiyyət hüququnun təmini ilə bağlı qanunvericilik aktlarının təkmilləşdirilməsi məqsədi ilə hazırlanıb. Mənzil məcəlləsinə ediləcək dəyişiklik nəticəsində yeni institut, işğaldan azad edilmiş ərazilərdə daimi məskunlaşma fondu yaranacaq və bu fonda daxil olan yaşayış məntəqələri məcburi köçkünlərin köçürülməsi və bu sahələrin onların mülkiyyətinə verilməsi məqsədi ilə istifadə olunacaqdır. Qanunlara təklif edilən dəyişikliklərə əsasən isə məcburi köçkün statusu və ona tətbiq olunan xüsusi sosial mexanizmlər müasir reallıqlara uyğun şəkildə yenidən tənzimlənir. Bununla yanaşı sosial müdafiə tədbirləri statusun dəyişməsindən sonra da 3 il müddətində davam etdiriləcək. Bu dəyişikliklər birbaşa işğaldan azad edilmiş ərazilərdə məcburi köçkün soydaşlarımızın mülkiyyət hüquqlarının təmin olunmasına və onların daimi məskunlaşma prosesinin sürətləndirilməsinə xidmət edir. Və dəyişikliklərin ən mühüm məqamlarından biri də 96-1 maddəsi ilə bağlıdır. Bu maddə ilə təsbit olunur ki, bu yaşayış sahələri yalnız məcburi köçkünlərin köçürülməsi üçün deyil, həm də həmin evlərin onların mülkiyyətinə verilməsi üçün nəzərdə tutulur. Beləliklə, böyük qayıdış prosesində vətəndaşların rifahı, sosial təminatı və dayanıqlı məskunlaşması dövlət siyasətinin əsas prioritetlərindən biri olaraq qalır. Fidan Mahmudova, Kamran İsayev, Əntiqə Fərəcova, ASTV Xəbər.